Salam əziz izləyicilər. Bugünkü mövzumuz boğdaxtar, rasion, niyə əhəmiylidir, onun haqqında məlumat verəcəm sizə. Sadəcə olaraq kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Keçək, rasion nədir, onun haqqında məlumat verim sizə. Rasion tək arpa və yonca deyil. Bu dədəbaba üsuluna bir də fənlik yox deyəyin. E, bunları da izah eləyəcəm. Nəyə görə e, yox e, deyəyin. Bizdə rasion nədir? R rasion arpa. Arpa, yonca. Məsələn, köpək bu da Bunlar belə gedə bilər. Qarğıdal da qata bilərik. E, sonra vitamin vitamin mərmər -mər tozu, mər mərmər tozu yaxud da kalsium, kalsiyum fərqi yoxdur. Mərmər -mər tozu hamsından yaxşıdır. Duz. Və bunların hamısının arpadı, yoncadı, kəpəkdir, buğdadan vitamində mermer tozu da, duzdu. Bunların hamısının cəmi 100 100 olan burada faizlər var da. Məsəl üçün 55% bu, 10% bu. Bunların toplusu, toplusu 100% eləyirsə, buna nə deyilir? Buna rasion deyilir. Rasionu bildik ki, rasion e, nədir e, və indi isə önəmindən ə danışaq biz burada rasiona görə əhəmiylidir ki bizdə məsələn bardaqda biz 5 faizli proteinli, proteinli yem istəyirik olsun əlimizdə 15 faizli proteinli yem olsun əlimizdə və 2800 2900 kalori enerjili yem olsun ki bizim əlimizdə biz bordaqda əsas istiqamətimizi götürəm bilək. Sonra burada önəmli şərtlərdən biri nədir? Rasionun olması. Rasionun çərçivəsində vitaminin o olması, vitamin olması həm həzmi təzələşdirir, həm də e, belə deyək də, e, rasiona bizə heyvana lazım olan vitamin komplekslərindən A, D, E B kompleksi, bir də lipaz, animas enzimlər olmalıdır, inzim olmalıdır bunun tərkibində. Bir də e, ma ya olmalıdır, may olmalıdır. Bu vitamin komplekslərini hər birinə ayrı-ayrılıqda pul vermək əvəzinə vitaminlə sizə mən bu vitamini məsləhət e, görərdim. Bu vitamin bütün dediklərin yığılması, cəmidir. İşte belə paketləmişəm bunları kilogram səviyyələrində paketləmişəm. 1 ton yemən qatılır və çox gözəl effektivlər verir ki, həm həzmi təzələşdirir, həm kökəlməyə xeyir verir. Bu çox əhəmilidir. Rasionda vitaminin olması və ən əsası da A, D, E vitaminindən əlavə A, D, E bir də B6 vitaminindən əlavə mütləq həzmi təzələşdirən lipaz ani mas bir də ma ya olmalıdır və bunun üstəgəl içərisində çox adamın bilmədiyi, topa bilmədiyi qarğıdalı dalı dalı qluten unu da vardır ki, bu da həm protein faizini yüksəyə qaldırır heyvanlarımızda, həm də daha yaxşı nəticə əldə etməyinizə bir-ə-bir vasitə olacaqdır. Sonra duzun önəmi nədir vitaminin ıı, rasionun tərkibində onu deyim sizə. Duzun önəmi ondan ibarətdir ki, daha yaxşı ıı, iştah verməyə, yemi ləzzətləndirməyə bir də ki, əsas mineral ə, maddələri, yodozadı tərkibində tutmaqdan ötürü duz müdləq önəmlidir. Sonra biz gəldik mərmər -mər tozuna. Mərmər, -mər, mər, mər tozu nadan e, ötrüdür. Mərmər tozu ondan ibarətdir ki, burada kalsinin miqdarını artıracaqdır. Kalsinin miqdarı artanda isə bizim heyvanlarda çəkini yuxarı qaldırmış o olur. Məsəl üçün biz e, bordaqda 48% faiz, e, çəki təmiz at alırdıqsa, bunu biz 50%-ə qaldırmış olacağıq. Və siz bu rasionları məndən əlaqə saxlayıb tam dəqiqliyinə öyrənə bilərsiniz. Rasionun qiyməti, rasionun qiyməti proqram, proqram 50 manatdır. 50 manatın içərisində sizlərə nə təklif eləyirəm? E, rasion rasion olacaq əlinizdə. Ondan sonra isə yemləmə proqramı Qeyrlama proqramı olacaq e, sizin əlinizdə. Bundan əlavə isə üstəgələk bonus kimi, bonus kimi sizə e, iç və çöl parazitlərdən təmizləmək təmizləmək üçün, təmizləmək üçün sizə bütün dərman preparatlarını deyirəm, alırsız, eləyisiz və sizin nəticələriniz inanın ki, çox super olacaq. İnşallah sizə bundan əlavə gələn videolarda 20 baş qoyunun var. Nə qədər pul qazana bilərsən təqribi olaraq hamısını hesablayıb sizlərə çıxardacam. Rasionun önəmi bundan ibarətdir ki, biz ət fermində daha yüksək nəticələr əldə edirik və bunun sayəsində də bizim heyvanlarımız yaxşı kökəlməyə doğru gedir. Video bu qədər idi. İzlədiyiniz üçün təşəkkürlər.